Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində, mərkəzdə, 3 saylı məktəbə yaxın olan bir ərazidə, bazara yaxın olan bir ərazi, düz düşürsən bazardan aşağı, 3 saylı məktəblə üzbəüz küçədə bu cür orta təmirli, yaşayışlı həyət evimiz, 3 otaqlı həyət evimiz satışa çıxarılıb. 3 otaqlıdır, bax, yataq otaqları, bura yataq otaqlarıdır, 2 dənə yataq otağı. Burada zal hissəsidir, bax, belə bir zal hissəsidir. Evdə qalan əşyalardan mətbəxdir, kombidir, bir də hamam tualet aksesuarıdır, yəni bunlar qalan əşyalar götürüləcək. Ev yaşayışlı evdir. Hazırda bu dəqiqə yaşayış yoxdur, bir balaca sərdəsizlikdir. Burada onun xudmanı bir həyətidir. Yerləşmə yeri çox gözəl bir yerdədir, çox gözəl, həqiqətən də mərkəzdədir. Bu evlə kimin nə sualı varsa maraqlansın, bizlə əlaqə saxlasın, bizə zəng vursun, gəlsin baxsınlar. İnşallah Allah alana da, satana da xeyir versin. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.